Kenny. Allah Taala üçün Ramazan ayının rozasını subhdan kün batkınçə tutmaqlıqna xalisana niyyət qıldıq. Umur şaşqın dərya ikən, say ikən bu ay Qur'an nazil bolgan ay ikən Şaşkın derya iken, say iken Bu ay Kur'an nazıl bulgen ay iken Roza tutken zat iman gebay iken Allah, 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 Allah Mumun musulmanlar roza mübarek Kabul kılsın subhanallah tabarek Müslümanlar roza mübarek Kabul kılsın subhanallah tabarek Roza bizge yardım kulun uzatmış Dünya ilin ahlakını tüzetmiş Roza bizge yardım kulun uzatmış Dünya ilin ahlakını tüzetmiş Resulallah yığlab onu küzetmiş Allah, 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 Allah Mumun musulmanlar roza mübarek Kabul kılsın subhanallah tabarek Mumun musulmanlar roza mübarek Subhanallah tabarak Ey var Xudayam Uşbu rozamızını fakat sen üçün tutdik Və senge iman keltirdik Və senge tevakkal kıldik Və sən bergən rızq ilən iftar qıldik. Ey günahlarını əv qılıcı Allah, biznin əvvəlgi və keyingi günahlarımızını mağfirət qıldı və yadla qıdı. Allah Allah Mumun musulmanlar roza mübarek Kabul kılsın subhanallah tabarek Mumun musulmanlar Kimde kim Ramazan rozasını iman işanç bilen Ve savab umid kılgen halde tutsa Onun aldingi günahları keçirilede Bu ibrat barchamizning
basirat ko'zlarimizni yoritsin. O'tganlar nomlarini yod etib, duo birlar ruhlarini shod etaylik.